Ağ, qara, qırmızı. Bunlar tut meyvəsinin Azərbaycanda yetişən növləridir. Ölkəmizdə tutun yetişməsi may-iyun aylarına təsadüf edir. Əksər rayonlarda tut indi yetişsə də, Mərkəz Aran bölgəsində, o cümlədən də Yevlaqda artıq bu meyvənin mövsümü başa çatmaq üzrədir. Sakinlər tutdan daha çox müalicəvi məqsədlər üçün istifadə etdiklərini deyirlər. Yevlaq rayonunun Səmədabad kəndində hər bir həyətdə azı 2-3 tut ağacı var. Bu kəndin sakini Mətləb Əsgərov deyir ki, tut ağacının yaxşı kölgəsi olduğu üçün yayda onun altında oturub çay içirlər. Tutun meyvəsini isə həm yeyir, həm də ondan müalicəvi məqsədlər üçün istifadə edirlər. Onun sözlərinə görə tutun meyvəsi insan orqanizmi üçün çox xeyirlidir. Tutun şirəsi, limon, yumurta və balın qarışdırılmasından alınan məlhəm, mədə bağırsaq, qan təzyiqi kimi xəstəliklərin müalicəsində geniş istifadə olunur. Tutdan hazırlanan bəhməzin də xeyri çoxdur. Tutdan demək olar ki, kənd həyatında burada əsas müalicə üçün istifadə edirlər. Belə ki, bundan doşab hazırlayırlar, bəhməz hazırlayırlar. Bəhməzdən soyuq dəymədə bağırsaq xəstəliklərinin müalicəsində istifadə olunur. Əlaxsus uşaqlar üçün xeyirlidir. Mətləb Əsgərov deyir ki, tut ağacının yarpaqlarından və qabığından da dərman kimi istifadə olunur. Tutun meyvəsindən xüsusi şirələr və mürəbbələr hazırlanır. Şirələr hazırlayırıq. Bankalarda şirələr hazırlanır. O şirələrdən yenə də ən çox uşaqlara veririk. Uşaqlar üçün çox yeridir. Böyüklər də içir, ağsaqqallar da içir. Amma uşaq üçün daha əhəmiyyətlidir. Mətləb Əsgərov bildirir ki, vaxtilə Yevlaqda böyük tut bağları olub. Həmin bağlardan baramaçılığın inkişafı məqsədi ilə istifadə edilib. Lakin sonralar həmin bağlar məhv olub. Kamil Balakişiyev, Samir Mirzəliyev, Yevlaq.